Şəkidə 800 manatlıq viski uğurlayan şəxs saxlanılıb. Şəki şəhər rayon polis şöbəsinə şəhər ərazisində yerləşən böyük marketlərin birindən 815 manat dəyərində spirtli içkilərin uğurlanması barədə müraciət daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata əsasən daxil olmuş müraciət əsasında keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayət əməlini törətməkdə şübhəli bilinən şəhər sakini əvvəllər məhkum olunmuş Hüseyn Bala Əhmədov saxlanılıb. Araşdırma zamanı onun müştəri qismində bir neçə dəfə mağazaya daxil olduğu və bahalı spirtli içkiləri geyimində gizlədərək oradan uzaqlaşdığı məlum olub. Hüseyn Bala Əhmədov ifadəsində əməlini etiraf edib və viskiləri oğurladıqdan sonra içdiyini bildirib. Həmin mağazadan oğurluq edilməsi obyektiv müşahidə kameraları vasitəsilə görüntülənib. Faktla bağlı cinayət işi başlanılıb, əməliyyat istintak tədbirləri davam etdirilir. Mən iş şap elində biraz boşluq gördüm, viski götürdüm, bir dəfə iki dəfə gördüm, boşluq da bilinmir. Mən bunu içəyəm viskini, evə götürdüm, çıxdım, axırıncaya götürəndə də müzafisə gördüm.